Son illər hayatımızın demək olar ki, hər sahəsində sosial şəbəkələr kifayət qədər yer alıb. Bəzi insanlar bundan yararlı şəkildə istifadə edir, bəzi insanlar isə gündəlik həyatlarında atdıqları hər addımı paylaşırlar. İstifadəçilərin əksəriyyəti də bəyənmə sayı az gələndə hətta əsəbləşirlər. Bu, sosial şəbəkə alüdəçiləri heç bu asıllıqdan qurtulmaq da istəmir. Hətta özlərinə belə mənfi təsir göstərən hansısa şəkil və ya videonu öz hesablarında paylaşıb, daha çox yayılmasına şərait yaradırlar. Demək olar ki, hər gün hamımız hansısa xoşa gəlməz təsvirlərlə qarşılaşırıq. İstəsək də, istəməsək də izləyirik və təsir altına düşürük. Dünən də belə bir hadisəyə şahidlik etdik. Yeniyetməyə qarşı həmyaşlılar tərəfindən zorakılıq kadrları bir dəqiqənin içində bütün sosial platformaları bürüdü. Bunu ilk görən istifadəçi həmin görüntünü dərhal adiyyatı quruma yönləndirsəydi və trajlamasaydı, mənzərə axı belə olmayacaqdı. Bəs hansı qənaətə gəlirik? Sosial şəbəkələrdən istifadə edən həmin şəxslər videonun etik qaydalara sığmadığını və insanların əsaslığını nəzərə almadan bunu paylaşır. Ənənəyə çevrilib ki, biz ancaq mənfi şeyləri paylaşmağı özümüzə, dırnaqarası borc hesab edirik. Bəs bu asıllıqdan biz necə qurtulmalıyıq? Nədənsə sosial şəbəkə vahidlərinin istifadəçiləri elə başa düşür ki, onların sosial şəbəkə vahidindəki fəaliyyəti nəzarətsizdir. Onlar istədiyi adamları alçalda bilər, təhqir edə bilər, aşağılaya bilərlər və istədiyi kimi rəftar edə bilərlər bu sosial şəbəkə vahidi platformasından. Amma onlar unudur ki, onların necə real həyatda, cəmiyyətdə davranışları, hansısa hüquqa zidd davranışları, əxlaqa zidd davranışları hüquqi məsuliyyət yaradır. Eləcə də onların virtual aləmdə də sosial şəbəkə vahidlərindəki fəaliyyəti də hüquqi məsuliyyət yarada bilər. Bunun fərqində olmalı insanlar. Biz çalışmalıyıq ki, daha çox pozitiv informasiyalar sərgiləyək, pozitiv informasiyalar ötürək və hər kəs pozitiv informasiyalar cəmiyyətə ötürərsə, cəmiyyətdən bu sosial xarakterinə müsbət təsir göstərər, insanların psixoloji əhval ruhiyyəsinə pozitiv təsir göstərər. Nəinki neqativə yüklənməklə, hansısa bəzən də qeyri-dəqiq, səhih olmayan informasiya, neqativ informasiyanı yaymaq üzərindən reyting qazanmağa çalışırlar, gündəm yaratmaq istəyirlər. Buna ucuz şöhrət xəstəliyi deyərlər, Herostrat şöhrəti xəstəliyi deyərlər və hesab edirlər ki, bu heç də çox yaşamayan bir şöhrətdir və pozitiv bir şöhrət deyil, pozitiv bir nüfuz demək, reyting demək deyil. Dünyanın bir neçə aparıcı dövlətləri sosial şəbəkələri tənzimləmək üçün müvafiq qanunlar qəbul edirlər. Bəzi ölkələrdə isə bu cür qanunlar artıq hazırlanıb. Azərbaycanda bu mexanizm olmasa da, bu cür həssas məsələləri öz başına da buraxmaq olmaz. Məsuliyyət burada da istifadəçilərin üzərinə düşür. Onlar cəmiyyət üçün mənfi təsir göstərən hər hansısa görüntünü tərcləməkdansa müvafiq qurumlara müraciət etməlidir. Belə olan halda informasiyanın təhlükəsizliyi də özünü sığortalayır. Çünki medianın da özünə görə sosial məsuliyyət anlayışı var. İnternet mediası azad olsa da, hər informasiyaya da aldanmaq düzgün deyil. Təəssüf ki, Azərbaycanda bu məsələləri tənzimləyən hələ belə deyək ki, konkret qanunvericilik yoxdur. Əlbəttə, ayrı-ayrı qanunlarda sosial şəbəkələrdəki kontentləri tənzimlənməsi ilə bağlı ayrı-ayrı qanunlarda var. Amma bunlar hər biri ayrı-ayrı məzmunu nəzərdə tutulur. Türkiyədə belə bir nümunə var ki, onlar qanunvericilikdə 2020-ci ildə qəbul edəndə göstərdilər ki, hansı sosial şəbəkə platformasının istifadəçilərinin sayı 1 milyon nəfəri keçirsə, onun yerli ofisi açılmalıdır və ofislə intensiv şəkildə əlaqələr qurulmalıdır. Bu cür neqativlər də olanda onların diqqətinə çatılıb aradan qaldırılmalıdır. Etmirlərsə, onda müəyyən bir cəza mexanizmi işə düşür. Təəssüf ki, bizdə yerli ofislər yoxdur. Hətta regional ofislər də özləri müəyyən var ki, onlar da partnyor qismində çıxış edirlər. Ona görə də bax bu cür ekstremal vəziyyətlərdə onlarla intensiv əlaqə saxlamaq imkanları məhdud olur. Ekspertlərin fikrincə, indiki halda sosial şəbəkələrlə bağlı dünya ölkələrinin təcrübəsi öyrənilməli və bu platformanın hüquqi tənzimləmə mexanizminin yaradılması lazımdır. Əlbəttə, istifadəçilər də öz çiyinlərinə düşən məsuliyyəti dərk etməlidirlər.